A və B çoxluqları üçün A-nın elementləri sayı B-nin elementləri sayına 3 dəfə çoxdur. Birləşmə 25, kəsişmə isə 3 elementdən ibarət olarsa, A ilə B-nin fərqini tapın. Belə bir düsturumuz var. Yəni, Elervin diaqramı istifadə etmədən ilk öncə bu düsturla hesablayaq. NA üstəgəlsin NB bərabərdir. NA birləşir B, üstəgəlsin NA kəsişir B. Yəni, iki çoxluğun elementləri cəmi, onların birləşməsi ilə kəsişməsinin elementləri cəminə bərabərdir. Və burada NB-ni X ilə ifadə etsək, onda NA 3X olacaqdır. Yəni, 3X üstə gəlinsin X bərabərdir 25, üstə gəlinsin 3. 4X bərabərdir 28-ə, X bərabərdir 7-yə. Deməli, NB 7 elementdən ibarətdir. NA isə 21 elementdən ibarət olacaqdır. Və əgər N A çıxılsın, yəni A ilə B-nin fərqi tələb olunursa, bu zaman N A-dan N A ilə B-nin kəsişməsini çıxmaq lazımdır. Bu da bizə verir 21 çıxılsın. Kəsişmənin 3-dən elementi var. Yəni 21-dən 3 çıxsaq 18 qalar. İkinci halda Elervin diaqramı ilə bunu necə həll edə bilərik? Deməli, kəsişmədə 3 element var idi, ümumilikdə 25 element var idi. A-nın elementlərinin sayı B-nin elementləri sayından 3 dəfə çoxdur. Yəni, bura x yazsaq, ümumilikdə olur 3 üstə gəl x və digər tərəfdə olacaq 3 vurulsun, 3 üstə gəl x, çıxılsın 3, çünki artıq burada 3 yazılmışdır. Və bu cəm bizə 25 verməlidir. Yəni, 9 üstə gəlinsin, vurub açsaq 3x, çıx 3 üstə gəl x, 3, yəni bunlar mənfi 3 üstə gəl, 3 üstə gəl x, bərabərdə 25 olmalıdır. Burada mənfi 3 ilə müsbət 3 islah gedir. 9 üstə gəlsin 3x ilə x 4x elir. 4x bərabərdir 25 çıxılsın 9. Yəni 4x bərabərdir 16-ya, x də bərabərdir 4-ə. X 4-dür. Yəni bu ikinci hal həll yoludur. X 4 olarsa, deməli A ilə B-nin fərqi bu hissə olduğu üçün, yəni 3 vurulsun 3 üstə gəl x, 3 vurulsun 3 üstə gəl 4 çıxılsın 3 bərabərdir. Deməli, 3 vurulsun 7, çıxılsın 3. Yəni, 21 çıxılsın 3, bərabərdir 18. Bu cür də həll edə bilərik. Yəni, Elervin diaqramı quraraq da həll edə bilərik və düsturdan istifadə edərək də yaza bilərik.